Ona pis baxıram, əlbəttə. Kimsə öldürən bayrə niyə çıxa bilir ki? Siz əlbəttə ki, belə adamın vaxtından əvvəl azadlığa buraxılması düzgün deyil. Amma ümumiyyətlə, məlumatım yoxdur. Olmaz. Olmaz. Çünki iki nəfər ölüb, iki nəfər də yaralıdır. Niyə buraxılır? Vallahi hökumətin işidir, mən qarışanmam. Mənə deyim, vallahi. Yəqin eləməz səhəbiyyətlər, nə deyə bilərək? Kim nəsə deyilsə, tuturlar, aparırlar da bu dəqiqə. Düzdür. Ona görə də yəni, daşı danışa bilmərəm. Yəqin ki, qüsursuz olubdur ki, vaxtından əvvəl buraxılır. Yaxşı işlərinə görə, yəqin ki, nümunələrinə görə buraxılırdı, ona görə deyək. Yaxşı, əla. Mən şəxsən razı deyiləm. Şəxsən razı deyiləm. Qanun hamı üçün eyni olmalıdır. İstəyir prezidentin oğlu, istəyir ki, Ali Sovetin sədrinin oğlu, yaxlı yoxdur. Qanun hansı ölkədə hamıya eyni şamil olmursa, o ölkələr inkişaf edir. Və səlam.